Xeyir söz, xeyir fikir, xeyir əməl. Doğru söz, doğru fikir, doğru əməllə. Rəizata günəş olsun, əziz dostlar. 2 günə yaxındır ki, biz sosial şəbəkədə prezidentin məhz Qarabağ məsələsi ilə bağlı və Ermənistan və Rusiya silahlı qüvvələrinin Azərbaycanın işğal altında saxladığı Xankəndi, Xocalı, Ağdərə, Laçın dəhlizi məsələsi ilə bağlı Prezidentin müraciətinə mənə gəlir ki, yalnız İskəndər M raketi ilə bağlı çərçivəsində məsələ qaldırması və Azərbaycan-Ermənistan sərhədlərinin açılması məsələsi ilə bağlı məsələyə aydınlıq gətirmişdi. Və Prezidentimiz əlbəttə ki, yaxşı bilir ki, Rusiya Azərbaycanın tarixi düşmənidir və tarixi torpaqlarımızın işğalında böyük rol olub və Azərbaycanın tarixi şəxsiyyətlərinin olan Məhəmmədəmir Rəsulzadəyə, Heydər Əliyevə qarşı çox amansız repressiyalar və 37-ci ildə Azərbaycanın dəyərli ziyalıların repressiyasında böyük rol olub və Azərbaycanın, bilirsiniz ki, Türkmənçay, Gülüstan, Kürəkçay müqavilələrinə Azərbaycan torpaqlarını işğal edib, Azərbaycan ərazisini 2 yerə bölüb və Azərbaycan ərazisində həmin Gülüstan Türkmənçay müqaviləsi ilə ermənilər köçürülür və 1918-ci ilin 29 mayında Ermənistan Respublikası, Ararat Respublikası, Ağdər Respublikası yaranıb. Və buna görə də əlbəttə ki, Prezidentimiz bunları yaxşı bilir və Prezidentimiz bu məsələyə çox da toxunmaq istəmir. Bəzi insanlar var, elə bir rəy yaradırlar ki, Rusiyadan qorxur, Rusiyadan çəkinir, Rusiyadan nə isə Xeyr, Azərbaycan müstəqil bir respublikadır. Azərbaycan xalqı 1991-ci ildə 18 oktyabrında müstəqilliyi əldə edib. Cənab Prezident xalqın qarşısında yalnız məsuliyyəti var. Heç bir xarici dövlət qarşısında heç bir məsuliyyəti yoxdur. Çünki Azərbaycan xalqına xidmət edir. Azərbaycan Respublikasının Ali Baş Komandanıdır. Yəni bu cəfəngiyat, bu mənasız və özlərini Güya Azərbaycanın ana müxalifəti sayan partiyaların fikirləri cəfəngiyatdır. Azərbaycan Müstəqil Dövlətlər Birliyinin üzvüdür, Avropa Şurasının Parlament Assambleyasının üzvüdür, İslam Konferansı Təşkilatının üzvüdür, Qoşulmayan Hərəkatın üzvüdür. Rusiyadan çəkinəcəyi, qorxacağı heç nə yoxdur. Ona görə ki, Azərbaycan xalqı 44 gün ərzində qorxsaydı, çəkinsəydi, heç bu müharibəni başlaya bilməzdi, heç aprel döyüşlərini başlaya bilməzdi. Azərbaycan TANAP layihəsini, TAP layihəsini, əsri müqaviləsini və Azərbaycanın təhsil üzrə, xarici təhsil üzrə dövlət proqramı qəbul etməzdi. Avropa oyunları keçirməzdi. Əgər Rusiyadan belə qorxurdusa, əlbəttə ki, Azərbaycanın Avropaya inteqrasiyası da bu qədər sürətləndirilməzdi. NATO-nun şərq tərəfdaşlıq proqramına qoşulmazdı. Azərbaycan Qoşulmayan Hərəkatının üzvü olmazdı. Bunlar hamısı yalnız Rusiya meyilli qüvvələrin uydurmalarıdır, iftiralarıdır, böhtanlarıdır. Mehriban xanım Əliyeva ilə birlikdə Azərbaycanın ölkəmizin rəhbərləridirlər, ölkəmizin atributudurlar və onlar Azərbaycan xalqının iradəsi ilə 30 il, belə deyək də, konkret desək, 17 ildir ölkəyə rəhbərlik edirlər. 18 il artıq yaxınlaşır, oktyabr ayında 18 il tamam olacaq. Yəni bu iftiralar, bu böhtanlar edilir və bu qərəzli şəkildə edilir. Azərbaycan müstəqil bir dövlətdir. Azərbaycanın müstəqil ordusu var. Azərbaycan xalqının iradəsi ilə seçilib. Yəni şəxsən mənim, digərlərinin, Azərbaycanın əhalisinin böyük bir hissəsi, 70% etimadı ilə prezident olub. Ona görə də bu cür iddiaların heç bir hüquqi əsası yoxdur. Və bu Azərbaycan xalqına düşmənlərinin iddialarıdır. Rusiyanın nəyini tənqid edək? Rusiyanın nəyini danışaq? Rusiya tarixi bizim düşmənimizdir. Bizim hər zaman torpaqlarımıza iddia edib, ərazilərimizi, imperiyalarımıza qəsd edib, Qacarlara qarşı döyüşüb, Qacar Azərbaycan dövlətinin, Mərkəzləşmiş Azərbaycan Səfəvilər dövlətinin varisidir. Yəni Azərbaycanın xanlıqlara bölündüyü dövrlərdə Azərbaycanı parçalayıb, Azərbaycanı işğal edib. Rusiya Azərbaycana necə müttəfiq olub? Necə müttəfiq ola bilər?
Belarus görünür ki, Rusiyadan qaçıb bölgənin ən sabit, bölgənin ən təhlükəsiz, bölgənin təhlükəsizliyini, bölgədə sabitliyi, tolerantlığı, multikultural dəyərləri və bölgənin qalib ölkəsinin Ali Başkomandanı ilə görüşür. Yəni, nədir bu uydurmalar? Nə bilim, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvüdür. Rusiyanın dəstəkləyən dövlət Belarusdur. Bu iddiaların özünün Belarusun başına gələn oyunlar, Belarusun başına gələn hadisələr göstərir ki, Belarus görünür ki, sığınacağı tək dövlət Azərbaycandır. Çünki bilirsiniz ki, Dağlıq Qarabağ məsələsində Belarus kəskinliyi ilə Rusiyanın əleyhinə mövqe bildirdi. Azərbaycan ərazi bütövlüyünü tanıdı. Yəni, mənə gəlir ki, Belarus-Azərbaycan münasibətləri elə Avropa Birliyi çərçivəsində Baltikanı ölkələrindən Azərbaycanın çox yaxın müttəfiqi olan, Baltikanı ölkələrə yaxın olan ölkədir. Belarus seçim qarşısındadır. Ya Avropa İttifaqı, ya Avropa Avrasiya Birliyi. Belarus artıq Avrasiya Birliyindən çıxmaq istəyir və mənə gəlir ki, Azərbaycandan bu şəkildə, bu səviyyədə dəstək almaq istəyir. Ona görə də mənə gəlir ki, bu sadəcə olaraq Sovet təfəkkürlü, Sovet dövründə yetişmiş insanların iddialarıdır. Azərbaycan prezidenti açıq mesaj verdi. Mesajı o idi ki, Azərbaycan torpaqları heç bir halda danışıqlar mövzusu deyil. Və Adana Universitetində çox gözəl bir beynəlxalq konferans keçirdi və orada dəyərli ATƏT-in Minsk qrupunun həmsədrlərini olan Matthew Briser həmin tədbirdə iştirak elədi. Çox sevindirici haldır ki, video konferans şəklində oldu və orada dəyərli ekspertlər, Amerikanın keçmiş Azərbaycandakı səfiri də həmin tədbirdə iştirak elədi. Çox gözəl və çox maraqlı bir diskussiya oldu. Təbii ki, bu Adana Universitetinin rektoru Hafiz Paşayev çox gözəl, yüksək səviyyədə keçirdi və həmin Prezident Administrasiyasının köməkçisi Hikmət Hacıyev də həmin tədbirin təşkilatçılardan idi. Çox gözəl, möhtəşəm, bəlkə də Prezidentimizin ilk belə möhtəşəm beynəlxalq konferansı oldu, universitetdə belə bir konferans oldu və əbii ki, universitetin açılışları olub təfələrlə və hətta Azərbaycan Respublikasının Prezidentinin oğlu Heydər Əliyev Adana Universitetinin məzun olanda da həmin 10 mayda həmin tədbirdə iştirak eləmişdi. Amma bir daha mən qeyd edim ki, əslində biz Azərbaycan dövlətinin atributlarının toxunulmaz və onların Azərbaycan xalqı var olduqca onlar yaşayacaqlar, onlar həmişə ölkəmizin təmsil eləyəcəklər. Ona görə də İlham Əliyev haqqında xoşa gəlməz ifadələr yazan, ifadə eləyən insanlara qınayırıq, kəskin qınayırıq bu xalqımıza qarşı, dövlətimizə qarşı qəsdi. Və bəzi insanlar var, məkirli, niyyətli insanlar var, Rusiyaya meyilli insanlar var, Azərbaycanı qaralamaq istəyirlər. İlham Əliyevi qaralamaq Azərbaycan dövlətinin qaralamağa bərabərdir, konstitusiyanı qaralamağa bərabərdir. Çünki konstitusiya çərçivəsində xalqın iradəsi ilə seçilmiş bir səlahiyyətli şəxsdir, ailə hakimiyyət orqanın rəhbəridir. Ona görə də bu cür iddialar irəli sürən insanlar Azərbaycan Xalq Cümhuriyyətinə, Azərbaycanın bundan əvvəlki prezidentlərinə qarşı hörmətsizlik edirlər. Çünki mənim anlamımda Ayaz Mütəllibov, Əbülfəz Elçibəy, Heydər Əliyev Azərbaycanın böyük tarixi şəxsiyyətləridir, Azərbaycanın dövlət atributlarıdır, Azərbaycanın toxunulmaz şəxsiyyətləridir. Onlar Azərbaycan xalqının, Azərbaycan dövlət səviyyəsində qorunur, onların adları tariximizin qırmızı hərflərlə yazılan şəxsiyyətlərdir. Əlbəttə ki, Ayaz Mütəllibov haqqında Xocalı məsələsinə görə, Xankəndi məsələsinə görə qınanılır, haqlı qınanılır. Eləcə də bilirsiniz ki, Azərbaycana Ayaz Mütəllibova qarşı qiyam qaldırılan həmin o hal-hazırda Milli Strateji Düşüncə Mərkəzinin rəhbəri olan, Müsavat Partiyasının başqanı olan İsa Qəmbər və Arif Acılı da həmin o 15 may qiyamından sonra parlamentimizin sədri seçilib və həmin onun hakimiyyət dövründə prezident səlahiyyətlərini icra edib və həmin dövrdə Laçın dəhlizi işğal altında olub. İlham Əliyev cənab prezidentimiz
Əbülfəz Elçibəyin hakimiyyəti dövründə işğal altında olan Kəlbəcər şəhərini azad elədi. Bir növ Əbülfəz Elçibəyin vəsiyyətini yerinə yetirmiş oldu. Digər tərəfdən Xudafərin körpüsünü azad etməklə onun tarixi missiyasını, yəni bütöv Azərbaycan missiyasını yerinə yetirdi. Bu, böyük bir zəfərdir, böyük bir tarixi nailiyyətdir. Ulu öndərimizin də Şuşada xatirəsinə, yəni Şuşanın azad edilməsi elə ulu öndərimizə verilən ən yüksək qiymətdir. Çünki o şəhərin sonraki inkişafında, infrastrukturun, Sovetlər dövründə Şuşanın çiçəklənməsində, Azərbaycan Komünist Partiyasının birinci katibi olduğu dövrdə Şuşada Vaqifi məqbərəsi salınır. Şuşanın bütün müasir infrastrukturları, Sovetlər dövründə olan infrastrukturların hamısını Heydər Əliyev həyata keçirib. Ona görə də Şuşanın azad olunması bir növ Azərbaycanın 3-cü prezidenti Heydər Əliyevə verilən ən yüksək və onun vəsiyyətinin yerinə yetirilməsi deməkdir. Məhəmməd Əmir Rəsulzadənin də vəsiyyətlərindən biri İrəvandır, Zəngəzurdur, torpaqlarıdır. O da hədə Ermənistan tapdağı altındadır. Və Məhəmməd Əmir Rəsulzadənin vəsiyyətində də əlbəttə